Boyunda, çiyində ağrılar, əllərdə keylik, uyuşma, başda ağrılar, zamanla yaddaşın zəifləməsi, qulaqda səs-küy, görmənin zəifləməsi. Bu sıraladığım halların hər biri boyun osteoxondrozunun əlamətləridir. Boyun osteoxondrozu niyə yaranır? Bədəndə kalsium mübadiləsinin pozulmasından və orqanizmada lazımlı mineral maddələrin çatışmazlığından yaranır. Bunun vaxtında qarşısını almaq üçün sadaladığım bioloji aktiv qida əlavələrini vaxtında qəbul etsəz, yaranacaq simptomların qarşısını vaxtında almış olarsınız. Xitazan qəbul edəcəksiniz ki, boyun fəqrəsi arasında olan duzlaşmanı təmizləsin, eyni zamanda bütün orqanizmanı təmizləyəcək. Qlukozamin tərkibi xondroitin sulfat, kollagenlə zəngindir. Bilirsiniz ki, elə sümüklərin ən vacib mineralı kollagendir və iyonlaşmış kalsium, bunu xüsusi olaraq vurğulamaq istəyirəm. Mübadilə kalsiumunu ona görə qəbul edirsiniz ki, bu kalsium iyon halındadır. 95-98% birbaşa qana sovrulacaq və heç bir orqana çöküntü verməyəcək. Bu üç məhsulu vaxtında qəbul etsəniz, sadladığım şikayətlərin qarşısını vaxtında almış olarsınız.